Təbrizlidir. Həm də qəribə bir mənəvi paçlığı olub. Bilirsiniz də Mərəşi Nəcəf onu yuxuda görüb heç tanımırmış. Bu doğrudan da bir kəramətlərdən biri də müasir dövrün. Özü də danışıb bunun. Ki Mərəşi Nəcəfi durur yuxudan deyir ki, Şəhriyar hansı şairdir onu çağırın gəlsin, tapın. Deyirlər o Təbrizlidir filan. Deyir istəyirəm onunla görüşüm. Şəhriyar gəlir, tapırlar, gəlir də böyük alimdir Mərəşi Nəcəfi. Onu dəvət edir. Gəlir, içəri daxil olanda deyir o şeirivi mənim üçün oxu. Əli ey humayi rəhmət, tuçı ayəti xudara. Başlayır şeiri oxumağa Mərəşi Nəcəfi. Deyir, ağa mən şeiri gecə yazmışam, heç kəs oxumamışam. Deyir ki, mən yuxu gördüm, ona görə səni çağırtdırdım bura. Ki, gördüm məclisdir, Əli əleyhissalam oturub, şairlər şeir deyir. Birdən Həzrət Əli deyir ki, bizim şəhriyarımızı çağırın, bizim şəhriyarımızı. Bizim şəhriyarımızı çağırın deyəndə, sən gəlirsən bu şeiri oxuyursan, mən də hafizəmdə qalıb. Deyir, təəccüblə baxır ki, mən indi yazdım, bəyəndilər, Əhl-i Beyt bəyəndi.